Yaraqların ötən həftə şəhərin mərkəzinə doğru irəliləməsi ilə Kobaninin IŞİD-in əlinə keçəcəyinə dair narahatlıqlar artmaqdadır. Baxmayaraq ki, ABŞ-ın hava zərbələri Kürd döyüşçülərinə yardım edir. Qətərin kral xidmətinin rəhbəri Michael Stephens Kürdlərin şəhəri müdafiəsinin əhəmiyyətindən danışır. The leader of the PYD, which is the biggest Syrian Kurdish party, was actually born in Kobani. He's from Suriye Kürdlərinin partiyasının lideri Kobani'də doğulub. Burada emosional bir bağlılıqdan söz gedir. Bundan əlavə siyasi bağlılıq da mövcuddur. Bu bir növ əldə edilən muxtariyyətin qorunmasında qətiyyət nümayişidir. Kobani Kürdləri müxtariyyəti üçün bir imtihan mahiyyəti daşıyır. Bu Londonun Regent's Universitetinin professoru İbrahim Sirkeçinin fikridir. Little self-rule case study. BMT-nin Suriya üzrə xüsusi nümayəndəsi Staffan Mistura şəhərdə qalan 700 nəfərin risk altında olduğunu bildirir. O, Türkiyəni Kürd könüllərinin Kobani müdafiəsində iştirakına yol verməyə çağırıb. We would like to appeal to the Turkish authorities. Biz Türkiyə rəsmilərinə heç olmasa könüllülərin öz təchizatı ilə şəhərə daxil olmasına, öz müdafiə əməliyyatında iştirak etməsinə yol verməsini istəyirik. And contribute to a self-defense operation. Türkiyə Kürdləri isə Ankaranın müqavimətinə etiraz edir. Onlar hökuməti IŞİD-i dəstəkləməkdə günahlandırır. Türkiyənin bir neçə şəhərində qiyamlar insan tələfatı ilə nəticələnib. PKK kimi tanınan Kürd separatistləri uzun müddətdir Kürdistan hökuməti uğrunda mübarizə aparır. Professor Sirkeçinin dediyinə görə Ankaranı Kürdlərin qüvvətlənməsi qorxudur. If you support PKK or fight against ISIS today in northern PKK-ya dəstək vermək və ya IŞİD əleyhinə mübarizə aparmaq PKK-nın birbaşa gücləndirilməsi deməkdir. Bu partiyaya Türkiyədə sülh prosesinə dair müzakirələrdə qüdrət vermiş olacaq. Particularly within Turkey as part of the peace process. Michael Stephens deyir ki, Ankara Kürdlərin müttəfiq olduqlarına dair Qərbin nöqteyi nəzərini bölüşmür. Made a calculation that ISIS and the administration. Onların hesablamalarına görə IŞİD və Suriyada Kürd administrasiyasının hər ikisi də düşməndir. IŞİD-in qələbəsi PKK-nın qələbəsindən daha əlverişli ola bilər. Türkiyə Suriyaya müdaxilənin NATO tərəfdaşları ilə mümkünlüyünü irəli sürür. Ankara əməliyyatların bəşər qüvvələrə əleyhinə yönəldilməsinin vacibliyində vurğuluyor. Təhlilçilər isə dərinləşməkdə olan münaqişənin həllinin mürəkkəb olacağını proqnozlaşdırır. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.